Alo. Bəli. Cavanşir müəllim, hər vaxtınız xeyir olsun. Salam, hər vaxt. Necəsiniz? Yaxşı olasın, Allah sən sağ olun. Bunu da qeyd edək ki, telefon xəttində Respublikamızın əməkdar artisti, bizim dəyərli sənətçimiz, gözəl insan və gözəl şəxsiyyət Cavanşir Məmmədovdur. Cavanşir müəllim, sizi salamlayırıq buradan, efirdən. Canlıdasınız. Cavanşir müəllim, bizim Aqsaqqala talib çıxıb hal-hazırda. Siz nə fikirləşirsiniz? Mən bir şey deyərəm, baxıram verilişə, İnan bəy. Gözəl verilişdir, yəni maraqlıdır. Ancaq burada bir məsələ var. Əvvəla UNICEF kişi, o 17 sot torpağı var onun. Orada nə mülkü var, evi var, nəyi var. Bu adama müştəri çox çıxacaq. Bu işin bir tərəfi. Aha. Amma mənim məsləhətim budur ki, bu adam iki dəfə ailə qurubdur, deyir ki, yoldaşı rəhmətə gedəndə vəzifə deyirdi ki, qoymayın bunu evlənsin, belə-elə. Bu da yoldaşına sadiq adam olub, baxıb da onun dünyasının dəyişinə qədər xəstəxanada ona qulluq eləyib, belə. Bunların hamısını mən dinlədim, başa düşdüm. Ancaq mənim fikrim budur, mənim məsləhətim budur ki, Yusuf kişi 70 yaşındadır. Vəziyyəti də, halı da yaxşı kişinin deyirlər, yaşını soruşmazlar, halını soruşarlar, bu bir yaxşıdır. Amma bir məsələ var. Bu, nədir o məsələ? Bir əsas. O torpaqdır, nədir? Bunun hamısı adında olduğuna görə, bununla ailə qurmaq istəyən adamlar da olacaq. Bəli. Düz olmayan. Təbii ki, biz araşdıracaq onu. Məsləhət budur ki, Yusuf kişi, o oradakı torpağını, nəyin hamısını satsın, gəlsin, bunu qoysun kartına, gəlsin Bakıda qocalar evində yerləşsin. Və qocalar evində 100 yaşda xanımlar da var, 60-65 yaşında xanımlar var. Onların dili ilə orada sözlənəsə, tanış olar, xasiyyəti düz gələrsə, sonra üstündən 5 ay, keçərsə, dillə yaxın keçərsə ailə həyatı qurar və o qarşındakı olan pulla ömrün sonuna qədər ya kirayədə yaşayar, ya da bir dənə bir otaqlı ev alar, dolanarlar. Yoxsa indi bu dəqiqə hal-hazırda yüksək kişiyə müştəri çıxan çox olacaq. Bəli, bu işin bir tərəfi. Hə? Bəli, doğru buyurursunuz. Hə, ikinci bir məsələ budur ki, əgər onunla razılaşmasa, əgər mən kimlə razılaşmasa, Yusuf kişi tez ailə qurub onu dövlət qanunu nizaha aparmasına razı deyiləm. Bir, kəbin kəsilsin, bir 5-6 ay o adamla yaşasın. Ay Cavanşir müəllim, kəbinlə də qadın razı olmayacaq. Çünki qadın burada itirdiyi qadın olur da, qadın itirir də. Qadın razı olar, o qədər dolana bilməyən, o qədər cümansız qadınlar var ki, tək adamdır görsən. 5-6 ay yaşasınlar, qafiyyətləri siz gələndən sonra rəhbun nikaha daxil olsunlar. Mən aha, başa düşdük. Başa düşdük sizi. Siz əvvəlcə rəhbun nikaha daxil olandan sonra xasiyyətlər düz gəlməsin, sonra orada torpaq bölgüsü, ev bölgüsü, yüz türbəcül problemlər əmələ gəldi. Qeymanın fikri məni qanı elədi nifbədən. Çox sağ olun. Təşəkkür edirik Cavanşir müəllim. Təşəkkür edirik. Allah razı olsun. Sağ olun. Sağ olun. Cavanşir müəllim, amma talib çıxan var hal-hazırda. Amma əlavə olaraq mən Cavanşir müəllimin sözünə qüvvət yox deyə bilərəm ki. Gətir görüm. Deyə bilərəm ki, Yusuf kişi heç vaxt. Yusuf kişi heç vaxtı qocalar evində qala bilməz. Çünki kənd yerində yaşayan bir adam üçün qocalar evində yaşamaq çox çətin bir şeydir. Allah hamdolsun, çox qəşək xanımdır. Niyə?